Biz burada kartof əkirik. Deyirlər, sahələrinizdən də nəşəyə bitməsini istəyirsiniz. Gəl sığışın. Və yəni xoq, təhdid, yəni belə də çıxılmaz bir vəziyyətdir. Hə də qorxu. O günləri getmişik ora, gəldirir Allah and olsun. Elə bir video çəkilişlər də var. Telefonda video çəkilişlər var. Elə bir sanki hücum eləyirlər. Bir-bir uşağı götürürlər, qutqasını cırırlar, təpəsinə döyə-döyə aparırlar, niva doldururlar. Vırıt bu getdi, vırıt bu getdi. Hə, belə şey olmaz. O qardaş sən nə deyirdi? Sən amca bir dənə bomba aparmışdı. İstirəmanalarımızda polisdə bir dənə otaq var. Biri var orada, deyir mən müharibə iştirakçıyam, 8 medalım var. Şərəfsizin yekəsidir. Cavan oğlandı, əsli də bu Qaşbulaqdandır, bilmirəm kimin oğludur. Deyir ki, bu otaq üzü istirəmanalarımızda. Bu otaq belə-belə işlərdən ötürüdür. Sizi burada bir-bir belə eləyəcəyik. Qolumuzu burmaq, zorakılıqla aparmaq, polisin hamısının səhra geyim formasında töymək, biz terrorist döylük, oğraş döylük, ciqan döylük, narkoman döylük, alkaş döylük, zülüm çəkirik. Da burada günümüzə bax, hərəmizin 36-37 yaşımız var üzü istirəmanımızdan, ailə qura bilməmişik. Başımız dümmaq appaq ağarıb, burada zülüm çəkməkdən, it kimi eşələnməkdən zibillikdən. Aparırlar, soxurlar ora qardaş. Deyir, bax, mən indi bəri başdan deyirəm, yəni, aparıb, səbah bizim başımıza yəni, ola bilər ki, nəsə işlər gəlsin. Yəni, bəri başdan deyirəm, hamınız biləsiniz. Aparacaq, deyir, məhləngizdən avtomat çıxacaq, cibinizdən nəşə çıxacaq, nə bilim, kiminsə dadası, anası, yüngül bu xadimətçilik, nökərçilik, hamballıq işində dahi 250-300 manata hədəlirlər, onlar işdən çıxardacaq. Gəpar, biri var orada, bilmirəm, adı nə idi onu, Qaşbulaqdan kiminsə oğludur. Yəni, üzdən görsəm, tanıyaram, birinci səfər idi görürəm, deyir, mən əməliyyatçıyam, 18-20 yaşı olar. Deyir ki, yəni, bu otaq, otağı göstərir, deyir, bax, sizi aparırıq bu otağı, orada sizi bir-bir belə-belə eləyəcəyik. Yəni, bilirsiniz, üzr istəyirəm anamızdan, analarımızdan, yəni, açıq ifadə eləmək olmur. Biz nə qarmışıq sizi belə eləyək, anana sataşmışam, bacına sataşmışam, biz nə uğraşdıq sahibiyik ki, siz bizə elə şeyləri təklif eləyirsiniz axı. Hansı ki, kişiyə yaraşmayan ifadələr bizim üzümüzə çəkirlər ki, sizi kalvarınızı çəkib belə-belə eləyəcək, yenə üzr istəyirəm dönə-dönə hamıdan. Biz yəni elə şeyə qadir oğlanlarıq, sən mən orada nəsə eləyə bilərsən, gələcək üçün başını qoyacaq pısağın baltanın altına, bir cinayətkar da buradan yarandı. Özünüz buna üç adamı vadar eləyirsiniz, məcbur eləyirsiniz. Daşkəsən rayonunda elə bir vəziyyət yaradıblar. O vaxtı, yəni vətən müharibəsi başlayanda biz deyirdik ki, Erməniyə güc göstərəcəyik. İndi Daşkəsən rayon polis şöbəsinin əməkdaşları bizə deyir, siz polisi zəif bilməyin. Polis çox güclüdür. Əgər o polis elə güclüdürsə, güclərini Erməniyə göstərərdilər, bizə yox. Mən şəxsən aparıblar, salıblar polis şöbəsinə. Heç bir haqqım, hüququm olmadan. Saat 11-də olmuşam mən Daşkəsən rayonunun Xoşbulaq kəndində, bütün kəndin şahidçiliyinə. Saat 1 radələrində geyif girmişəm Daşkəsən rayon polis şöbəsinə. Şöbədə məni fırlayıblar, saxlayıblar saat 6-ya. Yanımda 4 nəfər yoldaş getmişdi. Yoldaşlardan təhliyəndən sonra məni salıblar bir otağa. 4 nəfər polis əməkdaşı məni döyüblər, yıxıblar, işgəncə veriblər, kalistokumu boğazımdan çıxardıblar. İşgəncə verəndən sonra mağa tutub 12 sutka həbs veriblər. Mən deyir polisə müqamət göstərmişəm. Mən dəli olmuşam ki, Daşkəsən rayon polis şöbəsində polisə müqamət göstərəm. İndi bunu nəyə görə eləyirlər? Ona görə eləyirlər ki, Daşkəsən rayonunda haqqını, hüququnu tələb eləyən, məsəl üçün, dünənə kimi bax, o barıdan bəriyi sürülərə satırdılar. Deyirdilər ki, bəylər müəllimcinin yeridir. Bəylər cinin adından istifadə edirdilər. Bax, oradan bəri kəndin heyvanı çaydan bəri çıxa bilməzdi. Orada əkin sahəsi yaratmışıq. 1000 manat mana cərmə yazıblar. 1000 manat Bağırov Ruziyə cərmə yazıblar. İkinci Qarabağ müharibə iştirakçısı Bağırov Ruziyə Rasimoğlu. Qardaş, bizim kətdə, bizim rayonda Allaha and olsun elə bir vəziyyətdir ki, demək olar ki, kətdə kətdi kimi yaşaya bilmir. Biz kətdə təsərrüfatla, əkinlə, tikinlə dolandıq. Kənd ətrafı yerlərin hamısını Əhəd Abiyev satıbdır. Hərəyə bir sərəncam verib, hərəyə bir sənət verib. Cəmaat qalıb qarşı-qarşıya, üzbə-üz. Heç nədən millət bir-birinə girir. Belə bir şeyim olar, əkin əksən cərimə yazırlar. Heyvan çıxarırsan otaq sahəsində tutub aparıb döyə-döyə çoxurlar içəri. Cərimə yazırlar. Qalmışıq çıxılmaz bir vəziyyətdə. Bu barədə neçə dəfələrlə Bakı şəhərinə getmişik. Müəyyən bir yerlərdə olmuşuq. Prezident aparatında, Mehriban xanımın qəbulunda yüksək rütbəli şəxslər bizi qəbul edib ki, bu məsələlərlə maraqlanacaq. Hər səfər gəlmişik, gələndə burada bizə əks təsir göstəriblər. Əksinə tutub içəri salıblar. Cərimə yazıblar. Bu haqsızlıq, bu ədalətsizlik nə qədər kimi davam edəcək? Gəlin maraqlanaq, kətdə görək neçə şəhər ədaləti var. Hansı birinin adına 2 sot həyət yanı torpaq sahəsi var? Yoxdur. Bu da hektarlarla satıbdır. Güya deyirlər ki, prezident aparatında yüksək rütbəli şəxs var. Bəylər evi yolunun qohumlarındandır, nə bilim kimindir. Hərənin adına bir sərəncam verib
cəmaati çıxılmaz vəziyyətdə qovdular. Əlavə olaraq da, bax, nəzərinizə çatdırım ki, cəmaatin öz divinin vəsaitindən aldığı su durbaları Allaha and olsun, söküb aparıb satıblar. Dorğuyub aparıb satıblar. Bu Xoşbulaq kəndi bildiyiniz kimi havasına görə, təbiətinə görə müalicəvi bir yerdir. Cəmaat bura gəlir istirahət üçün. Qaraş gələn istirahəti o gölü ziyarət edir. Gölü mənimsəyib kimsə şəxsi mənafi üçün balıq saxlatdırır orada. Bizneslə məşğul. Cəmaat qalmışıq çıxılmaz bir vəziyyətdə. Bilmirsən hara gedəsən, kimə deyəsən dərdini, nə cür eləyəsən. Belə Allahsızlıq olmaz. Mən müharibə iştirakçıyam. Vətən, millət qorumaq adı gələndə bizi kimi kasıb küsubu aparırlar müharibəyə. Amma halbuki torpaqdan istifadəyə gələndə tutub basırlar içəri. Haqna haq cərimə yazırlar, döyürlər. Belə ədalət, belə qanun ola. Budur bax rengirimdir, mənim qavırqama zədə salıblar. Məni apardılar polis şöbəsində, məni apardılar, aparıblar. Bax bu rengirimdir, bu aldığım kağızlardır mənim. Məni xeyir ola, nəyə görə, mən nə iş tutmuşam, mən nə işə xoram, mən qumarbazam, mən nətliyəm, qardaş, mən niyə aparıq döyməlidirlər? Mən niyə aparıq döyməlidir, nəyə görə kimsə mən aparmalıdır? Əlavə olaraq bir məni yox, bu hadisə dəfələrlə olubdur. Kənd sakinlərinin bir neçəsində, təhmana yox, hamısı orta da bilərsiniz. Burada nə deyiriksə, Allaha and olsun, hamısı həqiqətdir. Hamısı həqiqətdir, heç bir şey yalan deyil. Birini qohumu bir yerdə işləyir, gedib gələni anar duran deyirlər, sən qohumu işdən çıxarlayır. Biri bir yerdə işləyir, özü də nə vəzifəsində işləyir? Yardısı xadiməsi, süpürgəsi, axıranı. Əbəd, bax uşağı, vicdanınız budurmu, ədalətiniz budurmu, qanununuz budurmu, havaqa kimi belə zulümlə yaşayacaq. Da bizim itirəsə işləyimiz qalmıyır. Mənim qardaşım bu vətən uğrunda şəhid olur. Ağrov eşkin mənim qardaşım şəhiddir. Mən hədə qorxu gəlməklə nağaracaqlar, mən öldürməklə onunla hamımız öləcəkdən əvvəl axır. Bu işin havaqa kimi belə olacaq. Bütün vicdanlı, qeyrətli dövlət məmurlarına buradan səslənirəm. Yəni bu çarəsizliyə, bu haqsızlığa, bu vicdansızlığa son qoyulsun. Ortalıqda bu polislərin yalanan dubinkasının altında ölümə verməsinlər. Artıq dərəcədə xahiş edirəm. Bizim bu çarəmizə, dərdimizə dərman verəsinlər. Bizim bu işimiz tapılsın. Niyə ağlayıram ki? Niyə ağlayıram ki? Mənim uşağımın nədir günahı? Gecə saat 2-də aparıblar, ey müharibəyə. İndi bu torpaqda haqqı yoxdur mənim oğlumun. Yoxdur haqqı oğlumun. Mən demiş ki, buna haqsızlıqdır. Belə haqsızlıq olmazaq. Bax, o deməyimizin üstündə basıb bizi... Polis məmurları yana aparıb, orada da bir sutka saxlayıblar, elə beton üstə yatırıblar səhərə kimi. Səhərdə hərəmiz 50 manat cərimə yazıb, 5 nəfərik. Buraxıblar, çıxıb gəlir. Yəni, dedikləri olub ki, səsinizi çıxartmayın. Ha, burada biz varıq. Bizdən başqa burada heç kim sözünü deyə bilməz. Bax, bu torpaqlarımızı əlimizdən alıb, varlı şəxslərə satılır. Sürülərə satırlar. Bəs yaxşı, biz də insanıq, nə ilə dolanmalıyıq? Ya bizi Ermənistana sürsünlər, ya da torpağı onlara versinlər, onlar yaşasın. Biz neyirik də burada yaşayırıq? Acımızdan qırılırıq. Bir dənə bu torpaqdan biz istifadə edirik. Burada 9 ay qış olur. 3 ay yay olur, onu da qoymur bıçağına. Əhə də abi ev satır. Əhə də əbi evdən ayrı. Torpağı kim sata bilər, əbələ? 10 minə, 15 minə, 20 minə, nə bilir, gücü nəyə satır, onlar satır. Kim satır, kimin nə işi var ki, gələ burada torpaq satır. Biz ki, mal saxlayırıq, otlamağa yer yoxdur, bu zoyumuz qapıda qalıbdır. Mənim özümün qardaşım da veterandır, atam da veterandır, oğlum da veterandır. Torpağı nə səbəbə qoruyuq, bunlardan ötürü qoruyuq ki, 5-6 dənə... Kəndə əcdaha bıraxdılar, onlar saxsın gitsin, mən qadın xaylaq işləmirəm, 60 yaşım var, nə pensiya vermir, nə məl saxlama, əkin eləmə, biçin eləmə, bənə ilə dolanaq biz. Harar yararlı torpaqdır, prokuror bulağı bizim torpaqdır, satıblar. Buranı da satmağa çalışır, cəhamat döyür, aparır, uşaqlarımızı dillənən kimi döyür, aparır, kepezə doldurur. Qanundur bu, mən prezidentimdən xaiş deyirəm. Bu işləri kim eləyirsə da, onların tənbeyini o qılsın. Bizim gücümüz çatmır, ya bizi olmur, baxmır bizə, biz Ermənistana sürsün. Qırır da ermənidir, bunlar ermənidən də pisdir. Bir dənə əhədəb yev göndəribdir, nə tərbatçıdır ki, onun əri torpağı satırlar. Kimin nə ixtiyar var ki, torpaq satır? 91-ci ildə qardaşım müharibədə olub. İndiki müharibədə də oğlum olubdur. Nədən ötürü qoruyurlar torpağı ki, qoy anamız, valideynimiz dolansın.
onlardan ötürü kimi villa tikənlərdən ötürü qoruyurlar torpağı. Villalar var, geçsinler, öyde otursunlar, koy biz de malımızı o tarafta olanaq da ne, neyle dolar. Kırılırıq biz. Mən ət tapıram, millen ət yemirəm. Adca yer 10.000 pres pul alır ey nazirlər. Kresloda belə oturub yerlənir. Bəsdir də pul. Görənlərimiz nə gündədir? Bizi qoymurlar dolama. Nazirlərin qoyununu gətirib otarırlar. Nazir 10.000 pul alır. Mən 10 qəpik pul almıram. Niyə nazirin qoyunu otur? Qoy kəs cəmiyyəti dolansın. Hörmətli prezidentimiz Allah rəhmət eləsin Heydər Əliyevə. Dedi ki, torpağı cəmiyyətə ver. Deməli, villa tikənlərə ver. Sürü saxlayanlara ver. Otururlar bu stolun başında. Torpaq sərin deyil, mənimdir. Deyib, satırlar başqasına. Qoymur ki, bu xalqız cəmiyyət dolana. Bəli, bəylər xanımdır. Bilmərim, haranın bəyləridir. Onun başçısınındır. Başçının villasıdır. Bax, da aşağıda da onun... Beylerin, beyler iyi bu, har, bak buradan böyle, bütün bak, yehler, bak gördüğün bu hasara bak, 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 böyle bak. Demek, gelip oturup, bunun, bu memurun neyine lazımdır ki? Çasıplar kalıp bırak da, demek bunun cibini korumalıyız. Hasarın biri buradan, buradan gelip o deliden bir elden koyular, gözü gelsin. Belki de bir 20-30 hektar gelir. Əhəd abi yefin, bircə dənəsi gedib torpaq qoruyur mu? Gəlib kreslava oturub yeyib içib bizi döyüş qırır. Dör, bir kətdən 10 dənə şəhid var. Kimdən ötürü gedib canlarını torpaqda qoyublar. Varlar yesin işsin. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.